Hamıya salam dostlar. Bugün sizlərlə bərabər Azərbaycan youtuberlərini dəyərləndirəcəyik. S ən gözəldir, D isə ən pisidir. Fərqlərini isə qoydum çünki çox keyfiyyətli videolar paylaşır. Profili belədir. Yəni videolarına da indi baxacağıq. Videolarına kapaq fotoğrafları çox gözəl qoyur və yəni Mr. Beast videolarının Azərbaycan versiyasını edir. Bu adam shortslarına belə kapaq fotoğrafı yəni düzəldir. Yəni çox gözəldir, izlənmələr də canlı bir dənə açıb postlarında da videolarını paylaşır. İndi isə Energizer-dir. Energizer-i isə qoyacağam çünki Azərbaycanın ən gözəl oyun kanallarından biridir. İndi isə Energizer-in kanalındayıq. Onun 2 dənə kanalı var, amma əsas kanalını deyəcəm. Özü bu mənim öz fikrimdir. Videolarına çox gözəl kapaq videoları, kapaq fotoğrafları düzəldir daha doğrusu. Shortsları da yəni gözəldir və çox izlənib. İndi isə sıra Azərbaycanın ən böyük YouTube kanalı olan Zefs'dədir sıra. Zefs'ə qoyacağım. Pis deyil, sadəcə videolarım mənim xoşuma gəlir. İndi isə sıra Zefs'də. Zefs Azərbaycanın ən böyük YouTube kanalıdır. 1 milyondan çox abunəsi var. Yəni videolarında baxmamışam, bəzən baxmışam, gözəl videolar paylaşır. Ancaq oyun falan videolar paylaşmır deyə, kapaq fotoğrafları biraz pisdir deyə, yəni onu B qoydum. Yoxsa çox gözəldir, baxışları da yerindədir, yəni bu qədər. İndi isə sıra İlkin Feyziyevdədir. İlkin Feyziyevi A'ya qoyacağım. Gözəl videolar çıxarır, ancaq yəni kapaq fotoğrafları pisdir. İndi isə İlkin Feyziyevin kanalındayıq. Bayaqlarımda dediyim kimi yaşca az olsa da gözəl videolar çıxarır və kapaq fotoğraflarına görə onu A'ya qoydum, yoxsa S-ə qoyacaqdım. Videolarda çox baxış alıb, shortsları da, yəni shortsları da çox baxış alıb. Yəni bu qədər. İndi isə sıra Fərəzdədir. Fərəzi B-yə qoydum çünki Zefis, İlkin, Energizer, Fərid kimi videolar paylaşmır. İndi isə sıra Fərəzdədir. Fərəzi bayaqlam dediyim kimi Fərid, Energizer kimi videolar paylaşmır deyə, yəni S-ə qoymadım, A-ya qoymadım. Ona görə B-yə qoydum. Kapaq fotoğrafları da pis deyil. Yəni daha çox oyun, tepki videoları falan paylaşır deyə izlənmələri də çoxdur. Yəni abunəsi də çoxdur. Bu arada mən Aykanı tanımırdım. Bu videonu götürdüyüm youtuber qoymuşdu deyə oradan gördüm. Daha çox vlog videolar paylaşır. Ona görə də B-yə qoydum. Daha çox video paylaşır. 275 mində abunəsi var. İzlənmələri də çoxdur. Shorts'da paylaşmayıb. Onu da demək istəyirəm ki, mənim öz fikrimdir. Bütün youtuberlər də gözəl videolar paylaşır.